Hər vaxtınız xeyir. Deməli, yanımıza BMW C30 yaxınlaşıb. B58 mühərrikdir. Hər zaman dediyim kimi, ən sevdiyim mühərriklərdən biridir və ən dözümlü mühərrikdir. Bu avtomobilin bizə yaxınlaşma səbəbi, dedi Orxan qardaşım, 4 il bundan qabaq Mustangıma da Stage sən yazmısan. Ondan sonra F10 almışdım, ona da Stage sən yazmısan. N55 sürürdü. İndi də C30 almışam. Avtomobili B58 mühərrikdir, 2022 modelli. Dedi buna stage yazaq və bir neçə proqram işləri görək. İnşallah ki, indi bunun beynini sökəcəyik və bu avtomobilə biz 2022 model olmasına baxmayaraq avtomobilə stage təminatını eləyəcəyik, at gücünü artıracağıq. Təbii ki, canlı loqları da alacağıq, canlı parametrləri və ondan sonra avtomobilin at gücünü artıracağıq. Təbii ki, gördüyümüz işə də zəmanət veririk. Zaten bunu deməyə ehtiyac yoxdur, çünki bilənlər bilir ki, biz ölkədə stage tanınmışıq ən çox. Yəni stage deyiləndə ağla biz gəlirik. Çox şükür, hər birinizə minnətdaram ki, bizə inanırsınız, güvənirsiniz. Bizə inanan, güvənlənənlərin hər bir kəsin də xidmətindəyik, severək. İndi bu avtomobilin inşallah beynini sökürəm. İnşallah beyni söküləcək. Hə, bunların beyni kodda olurdu. Daha doğrusu yenə də koddadır, zavod istehsalçı tərəfindən. Amma buna baxmayaraq biz bunu kodun açırıq və hansısa bir ölkəyə göndərmə ehtiyac yoxdur. Əvvəl mən göndərdim, düzdür. Çünki belə bir şeyə xidmət yox idi. Məcbur olaraq başqa bir ölkəyə göndərdik. Amma artıq heç bir ölkəyə göndərmə ehtiyac yoxdur. Öz servisimiz tərəfimizdən hər bir şey eləyirik. Deməli, bütün proqram təminatını da eləyəcəm və inşallah ki, müştərimə də təhvil verəcəm. Düzdür, nömrənin düşməsini istəmir avtomobil sahibi işin əlaqədar. Belə, əgər siz də belə bir xidmət axtarırsınızsa bizim servis seçib yaxınlaşa bilərsiniz. Gəlməmişdən öncə mütləq ki, rezervasiya edin. Təşəkkürlər, izləmədə qalın.